Salam Əmlak TV kanalının izləyiciləri, hər vaxtınız xeyir olsun. Yeni Yasamalda metrodan 5-7 dəqiqəli piyada məsafədə yerləşən binada 3-cü mərtəbədə 2 otaqdan 3 otağa düzəlmə mənzilimiz satışa çıxmışdır. Mənzilimizin ümumi kvadratı 90 kvadratmetrdir, qazı suyu işığı daimidir, sənəd çıxarış kupçadır. Mənzil ipotekiya yararlıdır, nağd qiymətlə satılır, kreditlə satılmır, dövlət ipotekləşdirilmiş şəxslər mənzil rahat ipotekiya ala bilərlər. Mənzilimiz super təmir olunmuşdur, döşəməsi palıd parkettir, 2 otaqdan 3 otağa düzəlmədir. Yel çəkən skvaznoy mənzildir. Mənzilimizin mətbəxinin birbaşa çölə pəncərəsi var. Videonu sona kimi izləyin. Mənzil haqqında nəsə sual yaranarsa, buyurun müraciət edə bilərsiniz. Mənzildə elektronikanı çıxmaq şərti ilə bütün əşyalar mənzilin qiymətinə daxildir. Qiymət şərt bölməsində qeyd olunacaqdır. Əlaqə üçün 055-444-4145 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Videonu bəyənib kanala abunə olmağı unutmayın.